Salam, hörmətli tamaşaçılar. Qida Təhlükəsizliyi Agentliyi və Real Televiziyasının birgə layihəsi olan Realda Qida Verilişinə baxırsınız. Aparıcı mənim İlkin Kərimov. Gəlin əvvəlcə anonslarla tanış olaq. Bu buraxılışımızda qəhvəyi mərmər bağacığından danışacağıq. Ölçüləri kiçik, vurduğu ziyanın miqyası isə böyük olan bağacıq bağların qəniminə çevrilib. Qida Təhlükəsizliyi İnstitutunun laborator imkanları genişləndirilir. Qida Təhlükəsizliyi Agentliyinin plandan kənar yoxlaması suyun qablaşdırılması zamanı ciddi qüsurlar aşkarladı. Bugünkü mövzunu müzakirəsindən əvvəl gəlin ötən həftə qida sahəsində baş verən əsas xəbərlərlə tanış olaq. Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyində Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirdə Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli, Agentliyin və Qida Təhlükəsizliyi İnstitutunun məsul vəzifəli əməkdaşları iştirak ediblər. Çıxış edən iştirakçılar Ulu Öndərin uzaq görən daxili və xarici siyasətindən Azərbaycanın inkişafı naminə gördüyü işlərdən söz açıblar. Agentliyin sədri Qoşqar Təhməzli ümumilli liderin ikinci dəfə ölkəyə rəhbərliyi dövründə respublikada bütün sahələr üzrə nailiyyətlər əldə olunduğunu, bu gün də Prezident İlham Əliyevin bu siyasəti uğurla davam etdirdiyini vurğulayıb. Tədbir çərçivəsində Ulu Öndərə həsr olunan videoçarx nümayiş etdirilib. Tədbirdən sonra iştirakçılar Heydər Əliyevin məzarını ziyarət ediblər, abidə önünə gül dəstələri düzüblər. Ziyarət zamanı Ulu Öndərin ömür gün yoldaşı, görkəmli oftalmoloq, alim, akademik Zərifə xanım Əliyevanın da xatirəsi yad edilib, məzarı önünə gül dəstələri düzülüb. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən ölkəmizin ixrac potensialını yüksəltmək və Respublikamızda istehsal olunan qida məhsullarının Avropa bazarına çıxarılmasını asanlaşdırmaq məqsədi ilə həyata keçirilən tənzimləmə və nəzarət tədbirləri davam etdirilir. Tədbirlər çərçivəsində Agentlik tərəfindən 2022-ci il ərzində balıq yetişdirmə müəssisələrindən əldə olunan kürü məhsullarına dair monitoring planı hazırlanıb və uğurla icra edilir. Monitorinq planının nəticələri Avropa Komissiyasının Səhiyyə və Qida Təhlükəsizliyi üzrə direktorluğuna təqdim olunubdur və onun uyğunluğu qiymətləndirilibdir. Bununla da Azərbaycan Respublikasının təqdim etdiyi məlumatlar uyğun hesab edilib və Respublikamızın adı Avropa Parlamentinin müvafiq qanunvericiliyində dəyişiklik edilərək başqa ölkələrdən Avropa İttifaqına heyvan mənşəli məhsulların göndərilməsinə icazə verilən ölkələrin siyahısına daxil edilibdir. Bu, artıq imkan verəcəkdir ki, belə məhsulları Avropa İttifaqının tələblərinə uyğun formada istehsal edən və o tələblərə uyğun fəaliyyət göstərən müəssisələrin məhsulları İttifaqın ölkələrinə ixrac olunsun. Qeyd edək ki, Avropa İttifaqına daxil olan dövlətlərə heyvan mənşəli qida məhsullarının göndərilməsinə icazə verilməsi üçün üçüncü tərəf ölkənin qida təhlükəsizliyi üzrə qanunvericiliyi, habelə bu sahədə aparılan nəzarət və tənzimləmə tədbirləri Avropa qanunvericiliyinə uyğunlaşdırılmış olmalıdır. Qida təhlükəsizliyi sahəsində laboratoriya sisteminin təkmilləşdirilməsi ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində fəaliyyət göstərən laboratoriyaların maddi-texniki bazasının gücləndirilməsi və modernləşdirilməsi istiqamətində mütəmmadi olaraq tədbirlər həyata keçirilir. Həyata keçirilən tədbirlər çərçivəsində Aktinin Milli Referens Laboratoriyası, Amerika Birləşmiş Ştatlarının Texas AM AgriLife Research şirkəti və USDA Kənd Təsərrüfatı Departamenti tərəfindən təşkil olunan növbəti səriştəlilik sınaqlarına qatılıb. Laboratoriya müvafiq olaraq aflatoksin B1 və ümumi aflatoksin parametri, eyni zamanda genetik modifikasiya olunmuş orqanizmlərin promotor 35S, terminator NOS və promotor FMV markerlərinin təyini parametri üzrə keçirilən səriştəlilik sınaqlarında uğurlu nəticələr əldə edib. Qeyd edək ki, Milli Referens Laboratoriyası 100-dən artıq göstərici üzrə təşkil olunan beynəlxalq səriştəlilik sınaqlarında iştirak edərək böyük müvəffəqiyyət qazanıb.
Azərbaycan Respublikasının Nazirlər Kabineti qida məhsullarının zənginləşdirilməsi haqqında qərarın qəbul edilməsi qaydasını təsdiq edib. Bununla bağlı Baş Nazir Əli Əsədov qərar imzalayıb. Qayda qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq hazırlanıb və qida məhsullarının zənginləşdirilməsi haqqında qərarın qəbul edilməsi ilə bağlı məsələləri tənzimləyir. Zənginləşdirilən qida məhsulları, məhsulların qida dəyərinin yüksəldilməsi, eləcə də vitamin, mineral, zülal kimi nutriyentlərin çatışmazlığı səbəbindən yaranan xəstəliklərin profilaktikası məqsədi ilə onlara müəyyən xüsusiyyətlərin verilməsi üçün əvvəlcədən olmayan və ya yetərincə olmayan, eləcə də emal proseslərində itirilmiş bir və ya birdən çox ingredientin əlavə olunduğu qida məhsullarıdır. Sənəddə qeyd edilir ki, əhalinin sağlamlıq vəziyyətinin öyrənilməsi məqsədi ilə yaradılan tibbi statistika və məlumat analitik bankının məlumatları, habelə adam başına düşən istehlak göstəricilərinə dair məlumatlar əsasında zərurət müəyyən olunduqda agentliyi və Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi tərəfindən qida məhsullarının zənginləşdirilməsi ilə bağlı müvafiq prosedura başlanılması barədə qərar qəbul edilir. Məsələn, Azərbaycan Respublikasında yod çatışmazlığı xəstəliklərinin kütləvi profilaktikası məqsədi ilə duzun yollaşdırılması sayəsində atılan adımlar buna çox yaxşı bir nümunədir. Belə ki, həm ölkəmizdə istehsal olunan, həm ölkəmizdə idxal olunan bütün duz məhsulları məcburi qaydada yollaşdırılır. Zənginləşdirməyə zərurət yarananda bununla bağlı təkliflər hazırlanır. Təkliflər hazırlanarkən nutriyentlərin qəbulu səviyyəsinin aşağı olması ilə bağlı tibbi dəlillər, nutriyent çatışmazlığı ilə bağlı elmi əsaslandırılmış araşdırmaların nəticələri, əhalinin qidalanma vərdişinin, qidalanma vəziyyətinin yaxşılaşdırılması ilə əlaqədar çatışmazlığı mümkün aradan qaldırma yolları və eyni zamanda çatışmazlığı olan nutriyentlərin əhalinin qida rasionundakı ümumi miqdarı kimi amillər nəzərə alınır. Qida məhsullarının zənginləşdirilməsi haqqında Nazirlər Kabineti tərəfindən qəbul edilən qərarda çatışmazlığı olan nutriyentin qida məhsulundakı həddi qeyd edilməlidir. Qida məhsuluna ingredientin və digər maddənin əlavə edilməsi çatışmazlığı onun nutriyentin qida məhsulunda ən azı müəyyən edilmiş minimum miqdarda olması ilə nəticələnməlidir. Kütləvi informasiya vasitələrində yayılan məlumata əsasən Bakı şəhəri Yasamal rayonu ərazisində fəaliyyət göstərən fiziki şəxs Seyfullah Həsənəliyevə məxsus Araz su içməli su emalı müəssisəsində Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən plandan kənar yoxlama keçirilib. Əraziyə baxış zamanı müəssisədə mərkəzləşdirilmiş su sistemindən gələn suların filtr edilməklə qablaşdırılmasının həyata keçirildiyi, qida sahəsində normativ hüquqi aktlar tələblərinin pozulduğu aşkarlanıb. Yoxlama zamanı müəssisədə bir sıra nöqsanlar aşkar edilmişdir. Nöqsanlar əsasən dolumun həyata keçirdiyi avadanlığın, o cümlədən qabların təmizlənməsi ilə bağlı avadanlığın işlək vəziyyətdə olmaması, obyektin sanitar texniki və sanitar gigiyenik vəziyyətinin qeyri qənaətbəxş olması, suların yığıldığı çənlərin, o cümlədən emal sahəsinin təmizlənmədiyi, dezinfeksiya həyata keçirilmədiyi, İşçilərin dövrü tipi maydan keçirilmədi, məyin edilmişdir. Aşkar edilən nöqsanlarla bağlı müəssisədə suyun emalının qadağan olunması və qablaşdırılmış suların satışının dayandırılması barədə məhdudlaşdırıcı qərar qəbul edilib və müəssisənin rəhbəri barəsində protokol tərtib edilib. Eyni zamanda ara su, əmtə nişanlı içməli sudan nümunələr götürülərək müayinənin aparılması üçün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Bir çox hallarda bu fəaliyyətlə məşğul olan müəssisələr mərkəzləşdirilmiş su xəttindən filtrasiya etmək üçün suları qablaşdırdıqları halda həmin məhsulların üzərində dağların və bulaqların təsvirini verməklə, o cümlədən də həmin məhsulların üzərində suların təbii mənbələrdən və bulaqlardan əldə edildiyini qeyd etməklə istehlakçıların çaşdırılmasına səbəb olurlar. Bu sahədə fəaliyyət göstərən sahibkarlardan qanunvericiliyin tələblərinə ciddi əməl etmək və istehlakçı hüquqlarını pozmadan fəaliyyət göstərmək tələb olunur. İstehlakçılar isə sifariş verdikləri qablaşdırılmış içməli sularda hər hansı uyğunsuzluq və şübhəli hallar aşkar etdikdə dərhal agentliyin 1003 çağrı mərkəzinə məlumat vermələri xahiş olunur. Hörmətli tamaşaçılar, Realda qida verilişinin bugünkü xüsusi buraxılışında biz qəhvə mərmər bağacığı ilə mübarizə tədbirlərindən danışacağıq. Qonağım Qida Təhlükəsizliyi Agentliyinin Bitki Sağlamlığı Şöbəsinin müdürü, Respublikanın Baş Dövlət Fitosanitar Müfəttişi Talih Şəmiyevdir. Talih müəllim, xoş gəlmisiniz. Xoş gördük, dəvətiniz üçün təşəkkür edirəm. İrəliləyən dəqiqələrdə təbii ki, mövzu ətrafında biz müzakirə aparacağıq. Gəlin,
Tamaşaçılarımıza aydın olsun deyə ilk reportajımızı təqdim edək və öyrənək ki, qəhvəyə mərmər bağacığı nədir? Buyurun. Ön kürəkcik, qalxan və baş hissələrində açıq və tünd rəngli ləkələrin növbələşməsi vizual mərmər şəklini yaradır ki, bağacığın adı da burdan yaranıb, qəhvəyi mərmər bağacığı. Bağacığın yetkin fərdləri daha çox yaşayış binalarında və digər təsərrüfat tikililərində qışlamağa üstünlük verirlər. Bir evdə bir neçə min bağacıq yığıla bilər. İnsanlar üçün heç bir zərəri yoxdur. Toxunduqda xoşa gəlməz qoxu ifraz eləyir. Yazda bağacıqlar aprel ayında havanın temperaturu 15 selsi dərəcədən yüksək olduqda qışlama yerini tərk etməyə başlayırlar. 1-2 həftə ərzində qidalandıqdan sonra dişi fərdlər bitki yarpaqlarının alt səthinə 20-30 ədəd olmaqla ağ topalar şəklində yumurta qoymağa başlayırlar. Bir dişi fərd 300-ə qədər yumurta qoya bilir. Qəhvəyi mərmər bağacığı 300-dən çox bitki ilə qidalanaraq onların məhsuldarlığını əhəmiyyətli dərəcədə aşağı sala bilir. Hazırda ölkəmizin şimal, qərb və qərb rayonlarının bəzi kəndlərində müşahidə edilir. Qida Təhlükəsizliyi Agentliyi bağacığın təsərrüfata verdiyi ziyanı nəzərə alaraq, əhalini zərərvericilərlə mübarizədə fəal və diqqətli olmağa çağırır. Vətəndaşlardan xahiş olunur ki, zərərvericiləri müşahidə etdikdə bu barədə aidiyyatı dövlət qurumlarına və agentliyin 1003 çağrı mərkəzinə məlumat versinlər. Beləliklə, studiyanın qonağı ilə müzakirəni davam etdiririk. Talim əlim reportajı da izlədik və ümumiyyətlə, ilk olaraq soruşmaq istəyirəm ki, qonşu ölkələrdən miqrasiya eləyən qəhvəyi mərmər bağacığının təhlükəlilik səviyyəsi hələ də aktuallığını qoruyurmu və iqtisadi zərərləri barədə daha hansı qeydlər edərdiniz? Buyurun. Bəli, tamamilə haqlısınız. Qəhvəyi mərmər bağacığının Azərbaycan üçün yarada biləcək təhlükələr davam eləyir. Belə ki, zərərvericinin yayıldığı ərazilər genişləndikcə və eyni zamanda kütləvilik artdıqca Respublika ərazisində yetişdirilən qərzəkli, tumulu, çərdəkli meyvə bitkiləri eləcə də gilə meyvə və tərəvəz bitkiləri üçün kifayət qədər risk mövcuddur. Sualın ikinci qisminə iqtisadi dəyərləndirmə ilə bağlı fikir yürütmək üçün yəqin ki, zərər vericinin kütləvi yayıldığı qonşu ölkələrdə, xüsusən də misal Gürcüstan ərazisində, eləcə də Amerika Birləşmiş Ştatlarında vurduğu zərərlə bağlı aparılmış təhlillər üzərindən əgər dəyərləndirmə aparılsa, o zaman belə bildirilir ki, dəyər ifadəsində zərər verici 70%-ə qədər məhsul itkisinə səbəb ola bilir. Eyni zamanda sizin də qeyd etdiyiniz kimi sualda, miqrasiya məsələsi də Respublika üçün aktual olaraq qalır. Belə ki, Azərbaycan ərazisində 2022-ci ilin iyul ayında ilk kütləvi aşkarlanmalardan sonraki geniş həcmli monitorinqlər, məhv etmə müxtəlif tədbirlər həyata keçirildi. Lakin bu işlərin Gürcüstan ərazisində də eyni səviyyədə davam etməsi lazımdır. Əks təqdirdə yeni miqrasiyaların olması qaçılmazdır. Bununla bağlı agentlik tərəfindən Gürcüstanın Milli Bitki Mühafizə Təşkilatına da müraciət olunub ki, həm sərhəd ərazilərdə müştərək müşahidələrin, monitorinqlərin aparılması istiqamətində işlər görülsün. Qida Təhlükəsizliyi Agentliyi, ümumiyyətlə, əlaqədar qurumlarla birlikdə qəhvə, mərmər bağacığına qarşı hansı mübarizə üsullarından istifadə edir? Qəhvə, mərmər bağacığına qarşı bütün digər zərərli orqanizmlərə qarşı olduğu kimi mümkün bütün mübarizə tədbirlərindən istifadə edilir. Hazırki dövrə qədər ilkin kütləvi aşkarlamadan başlayaraq ilk növbədə biotexniki mübarizə üsulundan, yəni feromonlu tələlərdən istifadə etməklə zərər vericilərin toplanıb məhv edilməsi işləri icra olunub. Eyni zamanda qışlama ərəfəsində, qışlama yerlərində monitorinqlərin keçirilməsi və aşkarlanan fərdlərin mexaniki məhv edilməsi işləri icra edilib. Eyni zamanda qışlama yerlərində yaşayış olmayan bəzi tikililərdə kütləvi aşkarlanmalar olduğu təqdə bir neçə halda kimyəvi mübarizə də tətbiq edilib. Hazırda əgər zərurət olarsa, təbii ki, növbəti monitorinqlər işləri davam edir müşahidə işləri. Aşkarlanmalar, kütləvi aşkarlanmalar bitkilər üzərində mövcud olarsa, yəqin ki, kimyəvi mübarizənin tətbiqi də qaçılmaz olacaq. Talim əlim, söhbətimizi davam edirik. Qida Təhlükəsizliyi Agentliyinin rəhbərliyi ilə qəhvəyə mərmər bağacığının ölkə ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə yaradılan regional əlaqələndirmə mərkəzinin ötən dövründə fəaliyyətini necə dəyərləndirmək olar, hansı işlər görülüb? Buyurun. Bəli, Nazirlər Kabinetinin 30 dekabr 2022-ci il tarixli 819 nömrəli
sərəncamı ilə qəhvə mərmər bağazlığına qarşı mübarizə tədbirlərinə dair tədbirlər planı təsdiq edildi ki, həmin tədbirlər planında da nəzərdə tutulan məsələlərdən biri regional əlaqələndirmə mərkəzinin yaradılması idi. Regional əlaqələndirmə mərkəzində aidiyyəti qurumların Qida Təhlükəsizliyi Agentliyinin, Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Meşələrin İnkişafı Xidmətinin, eləcə də Dövlət Gömrük Komitəsinin, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin və zərərvericinin yayıldığı ərazilər üzrə rayon yerli icra hakimiyyəti orqanlarının nümayəndələrinin təmsil olunduğu bir mərkəz yaradıldı. Mərkəz artıq yanvar ayının 13-də 2023-cü ildə ilk iclasını keçirildi və burada görülməsi zəruri olan tədbirlər planlaşdırıldı. Bunlar hansı ki, deməli, tədbirlər zərər vericiyə qarşı görüləcək mümkün işlərin, işçi qrupların yaradılaraq monitorinqlərin həyata keçirilməsi, sərhəd keçid məntəqələrindən ölkə ərazisinə daxil olan nəqliyyat vasitələrinin zərərsizləşdirilməsi üçün zəruri infrastrukturun yaradılması, eləcə də bu işlər üçün gərəcərək zəruri olan pestisid ehtiyatının yaradılması və s. bu kimi işlər həyata keçirildi və eyni zamanda qərargahların qaynar xətləri yaradıldı. Google Drive platforması üzərində vahid məlumat bazasının formalaşdırılması üçün məlumat səhifələr yaradıldı ki, gündəlik hesabatlıq o əsasda təmin olundu. İşçi qruplar yaradılaraq, deməli, ərazilər üzrə, yerlər üzrə hər əhatəli monitorinqlər keçirildi. Əhali arasında marifləndirmənin, yəni əhalinin kütləvi ol şəkildə bu mübarizə tədbirlərinə cəlb olunması üçün marifləndirmə işləri geniş həcmli həyata keçirildi və hazırda əlaqələndirmə mərkəzinin nəzarəti altında icra olunan iş yerlərdə qışlamadan çıxan qəhvə mərmər bağacığının deməli dəqiq çıxış vaxtını və say dinamikasının dəyişməsini nəzarət üçün yerlərdə feromonlu tələlərin yerləşdirilməsi üzərində işlər həyata keçirilir. Təşəkkürlər. Verilişimizin davamında biz növbəti reportajımızı təqdim edirik. Hörmətli tamaşaçılar, əməkdaşımız Fatma Abdullah qəhvə mərmər bağacığının yayıldığı bölgələrdən birinə ezam olunub və feromon tələlərinin asılması prosesini izləyib. Qida Təhlükəsizliyi Agentliyi qəhvəyi mərmər bağacığının ölkə ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə mütəmadi olaraq tədbirlər həyata keçirir. Zərər vericinin sirayətlənməsinin qarşısını almaq məqsədi ilə feromon tələlərdən istifadə edilir. Əlimdə gördüyünüz feromon tələ agentliyin müfəttişləri tərəfindən bir həftə öncə sahəyə yerləşdirilib və feromon tələlərdə kifayət qədər bağacığın toplandığını müşahidə edirik. Bu da bu üsulun effektiv olduğunu göstərir. Feromon tələlərdən istifadə biotexniki mübarizə üsuluna aiddir. Bu zaman zərər vericinin sirayətləndiyi bölgədəki ağacların gövdələrinə feromon tələlər qurulur. Bu tələlər vasitəsilə həm zərər vericinin yayılma arealını müəyyən etmək, həm də onları məhv etmək mümkündür. Biotexniki mübarizə üsullarından biri olan feromon tələlərinin istifadəsi tamamilə təhlükəsiz bir mübarizə üsuludur. Ətraf mühit canlı faydalı flora və fauna üçün təhlükəsizdir. Çünki orada hər hansı bir kimyəvi preparat istifadə olunmur. Tələlər aqreqasiya tipli tələlərdir. Həmən tələlərə erkək dişi eyni zamanda bütün yaş nimfa mərhələsində olan fərdlər düşür. Feromon tələlər yerləşdirildikdən bir həftə sonra sahəyə təkrar baxış keçirilir, tələlərdə fərdlərin qeydiyyatı həyata keçirilir və ona uyğun olaraq da növbəti tələlərin artırılmasına yaxud da hər hansı bir digər mübarizə tədbirlərinin aparılıb-aparılmamasına qərar verilir. Tələyə toplanmış zərər vericilər mexaniki yolla məhv edilir. Onu da qeyd etmək lazımdır ki, feromon tələlər arılar və digər faydalı həşəratlar üçün tam təhlükəsizdir. Çünki tələnin heç bir toksik xüsusiyyəti yoxdur. Gördüyümüz aqreqasiya tipli tələ iki əsas hissədən ibarətdir. Ümumi korpus hissəsindən və feromon hopdurulmuş dispenserdən ibarətdir. Məhz konusa yerləşdirilmiş dispenser zərərli orqanizmi özünə cəlb edir və bu vasitədən də biz təbiətdə olan fərdləri asanlıqla toplamış oluruq. Əsas məsələ havanın temperaturu nəzərə alınmalıdır. Havanın temperaturu 15-17 dərəcə Selsiyusdan yuxarı olduğu təqdirdə feromon tələlər sahələrə yerləşdirilir. Qida Təhlükəsizliyi Agentliyi bağacıqla mübarizə tədbirlərini mütəmadi olaraq davam etdirir. Bunun üçün zərər vericinin sirayətləndiyi bölgələrdə maarifləndirici görüşlər keçirilir, buklitlər paylanılır.
Bu zərərverici ilə mübarizə aparmaq üçün ən təhlükəsiz forması tələlərin qurulmasıdır. Bu vizual həm bizə köməkli eləyəsiz ki, çünki tələlərin vaxtaşırı bizim nəzarətdə olmağımız ümumiyyətlə bizim təsərrüfatımızın hər bir sahəsini əhatə etmiş olacaqdır. Fermerlərin bu sahədə çox ciddi olmasını istəyərdim. Çünki bu zərər verici. Əgər kütlə biləşərsə, bunun öhdəsindən gəlmək çox çətin olur işdir. Əgər belə bir əlimizdə fakt olarsa, fermerlərin bir-birinlə bölüşməsi və çox yaxşı olar ki, bizim bölgə üçün Qida Təhlükəsizliyi Agentliyinə məlumat verilməsi daha faydalı olardı. Havaların isinməsi və temperaturun qalxması səbəbiylə zərərvericilərin qışlama yerlərindən bitkiçilik təsərrüfatlarının uçuşu artır. Ona görə də həm bağacıqla mübarizənin gücləndirilməsi, həm də ətraf mühitin qorunması məqsədilə feromon tələlərdən istifadə daha məqsəd uyğundur. Studiyanın qonağı ilə müzakirəni davam edirik. Tarih mənim reportajda da təqdim edildi. Ümumiyyətlə, əməkdaşlarımız xarici səfərlərdə olurlar, təcrübə mübadiləsi aparırlar. Ümumiyyətlə, dünyada feromon tələlərlə mübarizə üsulu özünü doğruldurmu? Bəli, doğruldur. Dünya miqyasında adətən feromonlu tələlər əsasən iki məqsədlə istifadə olunur. Onlardan biri monitoring məqsədi ilə həyata keçiriləndir ki, burada məqsəd zərərvericinin ərazidə mövcud olub-olmaması və eləcə də say dinamikasının dəyişməsinə nəzarət etmək üçün həyata keçirilir. Digər bir məqsəd isə feromon tələlərdən mübarizə məqsədi ilə istifadə olunmasıdır. Bu zaman zərərvericinin biologiyası nəzərə alınmaqla müəyyən inkişaf mərhələsində ərazidə feromonlu tələlərinin sayının artırılmaqla onların mübarizə vasitəsi kimi də istifadə oluna bilər. Eyni zamanda digər bir məqsəd kimyəvi və feromonlu tələlərdən biotexnikin belə deyək, birgə tətbiqi kimi ola bilər. Belə ki, zərərvericilərin bitki sahələrdə kütləvi aşkarlandığı təqdirdə müəyyən çiçək açmayan bitkilər seçilir. Burada məqsəd odur ki, yəni bal arıları və digər tozlandırıcı həşəratlar həmin bitkiyə cəlb olunmasın deyə o bitkinin üzərində feromonlu tələlərin dispenseri asılır, yəni cəlb etmək üçün və kimyəvi işləmə bütün təsərrüfatda bağda deyil, yalnız seçilmiş bir və yaxud bir neçə bitki üzərində tətbiq edilir ki, bu da ətraf mühitin qorunması üçün olduqca vacibdir. Cavablar üçün təşəkkür edirəm. Hörmətli tamaşaçılar, realda qida verilişinin bugünkü xüsusi buraxılışında qəhvə, mərmər, bağacığı ilə mübarizə tədbirləri haqqında söhbəti ayaq üstə davam edirik. Studiyanın qonağı ilə qəhvə, mərmər, bağacığının sirayətləndiyi bölgələrin qrafik xəritəsi önündə Talih müəllimlə söhbəti müzakirəsini davam etdiririk. Talih müəllim, yekun olaraq, ümumiyyətlə, bağacıqla mübarizədə əldə olunan nəticələr barədə hansı qeydləri edərdiniz? Buyurun. Bəli, deməli, az öncə qeyd etdiyim kimi, hazırda deməli, Azərbaycanda əsasən zərərvericinin kütləvi yayılması müşahidə olunan ərazilər Şəki-Zaqatala bölgəsində Balakən rayonudur, Zaqatala və Qax rayonlardır. Eyni zamanda Qərb bölgəsində Qazax, Ağstafa və tək fərd olmaqla Tovuz rayonunda aşkarlanmalar olub. Bu göründüyü kimi əsas hazırda sirayətlənmə əsasən Gürcüstanla həmsərhəd ərazilərdə müşahidə olunur və ötən dövr ərzində aparılan qışlama yerlərindəki aparılan monitorinqlər və aşkarlanan fərdlərin deməli məhv edilməsi ilə tədbirlər nəticəsində kifayət qədər 100 mindən yuxarı qışlayan fərd məhv edilib. Eyni zamanda hazırki vəziyyətə aid deməli Gəncə şəhəri, Göygöl rayonunda Qızılqaya qəsəbəsində eləcə də Bakı şəhərində kütləvi olmayan tək-tək fərdlər aşkar edilib. Regional əlaqələndirmə mərkəzinin rəhbərliyi altında ərazilərdə zərərvericinin qışlama yerlərindən çıxıb bitkilər üzərinə keçməsinə dəqiq vaxtın müəyyən etmək üçün eləcə də say dinamikasının dəyişməsinə nəzarət məqsədi ilə feromonlu tələlərin ərazilərə yerləşdirilməsi prosesi həyata keçirilir. Hazırda 744-ə qədər feromon tələ asılıb. Qeyd etmək lazımdır ki, feromonlu tələlər yalnız zərərvericinin aşkar edildiyi bölgələr və ərazilər üzrə deyil, bütün respublikanı əhatə etməklə aparılır ki, digər bölgələrə də keçmə halları müşahidə olunarsa, həmin deməli zərərvericinin vaxtında ona qarşı mübarizə təmin edilsin. Eyni zamanda
zərər vericiyə qarşı bioloji mübarizə üsullarının araşdırılması üçün Elmi Tədqiqat İnstitutları tərəfindən xüsusən Elm və Təhsil Nazirliyinin Zoologiya İnstitutu və Kənd Təsərrüfat Nazirliyinin tabeliyində fəaliyyət göstərən aidiyyət elmi tədqiqat müəssisələri tərəfindən zərər vericinin Azərbaycanda mövcud olan təbii düşmənlərinin aşkar edilməsi və onların bioloji mübarizə işlərində tətbiqi istiqamətində işlərə də başlanılıb və əgər aparılan müşahidələr nəticəsində yerlərdə, bitkilər üzərində, bağlarda zərər vericinin sayında artım kütləvilik müşahidə olunarsa, o zaman kimyəvi mübarizənin həyata keçirilməsi üçün Aqrar Xidmətlər Agentliyinin zəruri həm personal, həm texniki vasitələri, eləcə də pestisid ehtiyatı hazır vəziyyətdədir. Yəni, zərurət olduğu təqdirdə istənilən halda müdaxilə ediləcək. Eyni zamanda həm Qida Təhlükəsizliyi Agentliyi tərəfindən 7000 feromonlu tələ, eləcə də 5000 dispenser alınıb. Eyni zamanda Kənd Təsərrüfat Nazirliyinin Aqrar Xidmətlər Agentliyi tərəfindən də 900-ə qədər feromon tələ alınaraq hazırda intensiv şəkildə zərər vericinin say dinamikasının dəyişməsi üzərində müşahidələr aparılır. Tarih müəllim, bir sual yaranır. Siz vurğuladınız ki, Respublikamızın hal-hazırda tamaşaçılarımız da elə izləyir. Şimal-qərb, qərb bölgəsinə qəhvə, mərmər bağacığı qonşu Gürcüstandan miqrasiya edib. Eyni zamanda vurğuladınız ki, tək-tək olaraq paytaxt Bakıda da həmin zərər verici rast gəlinir. Bakıya necə gəlib çıxdı? Bax, bunu istəyərdik cavablandırasınız. Bəli, siz az öncə göstərilən süjetlərdə də bilindi və qeyd olundu ki, zərər vericinin yayılma yollarından biri onun qışlama dövründə nəqliyyat vasitəsi ilə daşınmasıdır ki, məhz bu səbəbdən Gürcüstanla həmsərhəd sərhəd ərazilərində nəqliyyat vasitələrinin dezinfeksiya prosesi həyata keçirilir. Böyük ehtimalla Bakı və digər Gəncə kimi şəhərlərdə zərər verici nəqliyyat vasitələri vasitəsilə daşınıb. Lakin onların uyğunlaşıb kütləvi artmamasının ola bilsin bəlkə bioloji xüsusiyyəti ilə də əlaqələndirmək olar. Belə ki, ədəbiyyat məlumatlarına əsasən qəhvə mərmər bağazığının tam normal inkişafı üçün yalnız yarpaq şirəsi sormaqla qidalanması yetərlidir. Bunun üçün onların nə qədər çox bitki meyvələrin şirəsi ilə qidalandığı təqdirdə daha intensiv inkişaf edir, daha məhsuldarlığı artıq olur və bu səbəbdən də ehtimal etmək olar ki, meyvələrin olmadığı Bakı şəhərinin şəhər yaşıllıqlarında kütləvi artması üçün belə deyək, o dərəcədə imkan yoxdur. Bəli. Amma keçməsi təbii ki, nəqliyyat vasitəsi ilə daşına bilər. Çox sağ olun, Tarih müəllim. Təşəkkür edirik. Sağ olun, dəvətə görə. Məlumatlar üçün və işlərinizdə elə digər əlaqədar qurumlarla birlikdə apardığınız mübarizə tədbirlərində sizə və digər əməkdaşlara uğurlar arzulayırıq. Minnətdarıq gəldiniz bugünkü verilişimizə, suallarımıza cavablandınız. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün biz Realda qida verilişinin xüsusi buraxılışında qəhvəyi mərmər bağacığı ilə mübarizə tədbirlərindən danışırdıq. Mənim qonağım Qida Təhlükəsizliyi Agentliyinin Bitki Sağlamlığı Şöbəsinin müdiri, Respublikanın baş dövlət fitosanitar müfəttişi Taleh Şəmiyev idi. Realda qida verilişindən bugünlük bu qədər. Hər həftənin çərşənbə axşamı saat 15:20-dən etibarən proqramımızı izləməyi unutmayın. Təhlükəsiz qida ilə sağlam qalın.